Ermənistan ərazisində çoxlu sayda tarixi memarlıq abidələri, karvansaralar, imarətlər, məscidlər mövcuddur. İrəvan şəhərindəki Xan Sarayı, məscidlər, karvansaralar haqqında səyyahların, rəssamların əsərlərində geniş məlumatlar verilib. Rəsmi məlumatlara görə 20-ci əsrin əvvəllərində İrəvan quberniyasının ərazisində hər biri bir memarlıq əsəri olan 310 məscid mövcud olub. 1918-ci ildə tarixi Azərbaycan torpaqlarında ilk erməni dövləti, Ermənistan Respublikası qurulduqdan sonra azərbaycanlılara məxsus maddi mədəni irsə qarşı vandalizm, dağıdıcı münasibət göstərilib. Onları dağıdaraq yer üzündən silməyə başlayıblar. İrəvan qalasındakı bütün tarixi abidələr, o cümlədən də Xan Sarayı və möhtəşəm Sərdar Məscidi məhv edilib. Bugün Ermənistan ərazisində azərbaycanlılara məxsus yalnız iki tarixi memarlıq abidəsi qalıb ki, onlardan birini, İrəvan şəhərindəki Göy Məscidi, Fars Məscidi, digərini, İrəvanın yaxınlığındakı Əmir Səd məqbərəsini isə Türkmən abidəsi kimi qəlmə verməyə çalışırlar. Özlərini dünyaya qədim xalq, mədəni xalq kimi təqdim edən ermənilər həqiqətdə azərbaycanlıların mədəni irsinə qarşı əsl barbarlıq və vandallıq nümunəsi göstərirlər. Bu barədə daha ətraflı reala Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun Qarabağ Tarixi Şöbəsinin müdiri Gültəkin Nəcəflə məlumat verdi. Onun sözlərinə görə, bugün Qərbi Azərbaycanda yerləşən qədim abidələrimizin vəziyyəti çox acınacaqlıdır. Bu abidələr ya məhv edilir, ya da erməniləşdirilərək Qriqoryan adı altında dünyaya nümayiş etdirilir. İrəvan şəhərinin özündə 8 məscid fəaliyyət göstərirdi İrəvan xanlığı işğal olunan zaman. Bu məscidlər əsasən demək şəhərin özündə ən məşhur məhəllələrində yerləşirdi ki, bunlar Sovet dövrü hələ üçü bunların fəaliyyət göstərirdi, qalırdı, daha doğrusu fəaliyyət göstərmirdi. Muzey kimi və rəssamlıq studiyası kimi istifadə olunurdular. Məsələn, İrəvan xanlığında mövcud olan Hüseynəli xan Qacar tərəfindən tikilmiş Göy məscid, demək 1779-cu ildə tikilmişdi, sonralar muzeyə çevrilmişdi Sovet Ermənistanı dövründə. Lakin indiki dövrdə bu Göy məscidin yalnız bir hissəsi qalıb, onda İrandan İran məscidi adı ilə demək müsəlman ölkələrindən gələn iş adamları üçün, ibadət üçün saxlayıblar. İrəvan qalası çox möhtəşəm bir qala idi ki, bu qala təqribən onun əsasının Şah İsmail dövründə 1507-10-cu illərdə qoyulduğu göstərilir, amma dəfələrlə Səfəvi Osmanlı müharibələr zamanı qala əldən ələ keçmişdi və hətta Fərhad Paşa tərəfindən 1583-cü ildə bərpa olunmuşdu deyə buna bəzən Fərhad Paşanın saldırdığı qala kimi də deyirlər. Bugün o qalanın demək olar ki, ən qalanın bir hissəsi, yəni qalıqları Sovet dövründə qalırdı İrəvan şəhərində. Lakin bugün onun heç bir əsər əlaməti yoxdur, hamısı dağıdılıb, məhv edilmişdi. Yəni, lakin bu qalanın olduğu kimi hətta maketi Gürcüstan arxivlərində saxlanılır. Yəni, çox möhtəşəm bir qala idi və dediyim kimi, Rus qoşunlarının o cür güclü artilleriyasına davam gətirmişdi bu qala. Dəfələrlə Rus generalları buranı ala bilməmişdilər. Bildiyimiz kimi, yalnız 1827-ci il oktyabrın 1-də bu qala xəyanət nəticəsində təslim olmuşdu. Ermənilər tərəfindən bir çox nadir tarixi mədəniyyət abidələrinin dağıdılması, İslam dininə aid nümunələrin məhv edilməsi və hətta tarixi abidələrin restorasiyası adı altında Qafqaz Albaniyasına aid mədəni irsin saxtalaşdırılması, erməniləşdirilməsi prosesi bu gün də davam edir. Ermənistanın Azərbaycan ərazilərində mədəni irsin məhv edilməsinə və saxtalaşdırılmasına yönələn cinayət əməlləri ümumilikdə bəşəriyyətə qarşı soyqırımdır. Biz bunun işğaldan azad olunan ərazilərdə də şahidi olduq.